Salam əziz və hörmətli kanal izləyicilərimiz, xoş gördük yeni bir gündə sizləri. Bugün sizlərə Xırdalan şəhərindən Heydər Əliyev Parkının aşağı tərəfində 5 mərtəbəli Leninqrad binanın 3-cü mərtəbəsində 3 otaqdan ibarət mənzil çəkib göstərməyə gəlmişik, təqdim etməyə gəlmişik. Çəkilişə başladıq mənzilin qonaq otağından gördüyünüz kimi belə bir təmirli mənzildir. Balkon hissəsi qatılıb mənzilə, hörmətli izləyicilər. Belə bir mənzildir. Döşəmə hissəsi laminatdır, görürsünüz. Mənzildə bu gördüyünüz, qonaq otağında gördüyünüz kondisioner qalacaq. Bir də bu saxlanılacaq bu. Qab-qacaq yığılan şey var ki, görürsünüz. Xamut deyirlər, nə deyirlər bilmirəm buna. Yəni bu qalacaq. Bura yataq otağıdır, hörmətli izləyicilər. Görürsünüz. Bu taxtla bu işvaneli saxlanılacaq mənzilin içərisində. Bura növbəti bir yataq otağıdır. Burada belə bir eyvanı var, hörmətli izləyicilər. Belə geniş 6 metrəlik bir eyvan var. Bura dəhlizidir. Dəhliz hissəsidir, bax. Görürsünüz. Belə geniş, böyük bir dəhlizi var. Bax, göstərirəm sizlərə. Burada sanitar qovşaqdır. Sanitar qovşağıdır. Görürsünüz. Bura isə mətbəx hissəsidir, hörmətli izləyicilər. Geniş bir mətbəxi var, gördüyünüz kimi. Balkon açılıb, qatılıb mətbəxə. Kombi sistemi var. Radiator aparatı qoyulub, hazır bir vəziyyətdədir. Gördüyünüz bu mətbəx mebeli də qalır. Yəni, belə bir mətbəx hissəsi var. Mənzilimiz qanuni 3 otaqdır. Yerləşmə yeri tam mərkəzdə. Kubcalı mənzildir, ipoteka yararlıdır, hörmətli izləyicilər. Sizin də satışda mənziliniz varsa, buyurub bizə müraciət edə bilərsiniz. Tez bir zamanda satışını həyata keçirməkdə sizə yardımcı olarıq. Videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın. Günü-gündən yeni videolarla qarşınıza çıxırıq, hörmətli izləyicilər. Bu günlük bu qədər. Sağ olun, var olun. Qiymətli açıqlama bölməsində qeyd olunacaq.